Azərbaycan evində işlər hal-hazırda yaxşıdır. Biz çalışırıq ki, vətənimizə layiqli bir ev olsun. Estoniyadakı Azərbaycan evini hal-hazırda Estoniya parlamenti səviyyəsində də tanınır, deputatlar səviyyəsində də, nazirlər səviyyəsində. Biz sevinirik ki, bizim hər bir tədbirimizə parlament üzvləri, nazirlər gəlirlər Azərbaycan evinə. Azərbaycan evi stratejik olaraq çox gözəl bir yerdə yerləşir. Tallinn şəhərinin ən mərkəz küçəsində tarixi bir bina. Azadlıq meydanına yaxın yerdə yerləşir Azərbaycan evi və onun ətrafında Tallinn şəhəri meriyası, Xarici İşlər Nazirliyi, Estoniya Bankı yerləşir. Azərbaycanlıların marağı çoxdur. Əsasən də bura gələn tələbələr hər biri Azərbaycan bayrağını görərkən Azərbaycan evinə müraciət edirlər. Əgər burada tədbirlər olarsa, bütün tədbirlər biz Azərbaycan evinin səhifəsində Facebookda yerləşdiririk. Səhifədən izləyib və Azərbaycan evinə müraciət edirlər. Bizim bütün milli azlıqlarla burada əlaqələrimiz çox gözəldir. Biz özümüz də burada ilk öncə Ukraynalılarla birlikdə tədbir təşkil etmişik, Tatar cəmiyyəti ilə birlikdə tədbir təşkil etmişik, Özbəklərlə birlikdə tədbir təşkil etmişik. Son olaraq isə Türk qardaşlarımızla biz onlara yardım edərək onların dərnəyini açdıq və onların dərnəyi də hal-hazırda Azərbaycan evində fəaliyyət göstərir və olduqca çox gözəl iş birliyimiz var. Tədbirlərin xarakteri daha çox mədəni, Azərbaycanın mədəniyyətini, incəsənətini, tarixini tanıtmaq tərəfindən olur. Əsasən sərgilər keçirilənir, konsertlər keçirilənir, Milli Musiqi gününə aid, daha sonra Respublika gününə aid, Müstəqillik günümüzə aid, yəni Xocalı tədbiri olur, 20 yanvar tədbiri. Yəni hər bir tədbiri biz çalışırıq ki, Azərbaycanla bağlı və yaxud da ki, əlaqələndiririk Eston-Azərbaycan tədbirlərini bir yerdə keçirək. Sonu məktəbi artıq 99-cu ildən demək olar ki, rəsmi olaraq fəaliyyət göstərir. Hal-hazırda həftə sonu məktəbini bazar günləri Nərgiz Əskərova davam etdirir. Bizim hal-hazırda Azərbaycan evinə olduqca çox maraq var. Estoniyaya yeni gələn valideynlər də çalışırlar ki, öz övladlarını Azərbaycan evinə gətirsinlər və onlar burada yaşayan yerli sakinlərin, yerli soydaşlarımızın da övladları Azərbaycan evinə gəlirlər. Bizə fond tərəfindən, komitə tərəfindən də vəsaitlər verilib. Özümüzün də vəsaitləri var, hansı ki, həm özümüz mütəmadi olaraq bunun üzərində işləyirik və neçə illərdə Azərbaycandan kitablar da gəlir. Son olaraq komitənin bizə Azərbaycan dili haqqında göndərdiyi kitab çox gözəl kömək oldu bizə.